Ermənistanın sabiq prezidenti Levonter Petrosyanın müşaviri və 1991-97-ci illərdə Qarabağla bağlı danışıqlarda iştirak edən Jirar Liparityan BBC kanalına müsahibəsində bir sıra faktlara toxulub. Müsahibə zamanı erməni diplomat rəsmi rəvandan fərqli olaraq Ermənistanın müharibədəki məğlubiyyətini erməni diplomatiyasının səhvləri ilə yanaşı, həm də siyasətçilərin son 30 ildə yaydığı və cəmiyyətin qəbul etdiyi saxta gözləntilərlə, miflərlə izah edib. Jirar Liparityanın səsləndirdiyi fikirlər əslində heç də onun Azərbaycana olan sevgisindən irəli gəlmir. Mahiyyət etibarilə bu fikirlər əslində Ermənistanın xilasına yönəlmiş fikirlərdir. Liparityan erməni xalqını düşdüyü vəziyyətin faktoloji olaraq əsasını bilir və bundan çıxış yollarını göstərməyə çalışır. Laçının və digər rayonların işğal faktı ilə bağlı maraqlı məqamlara toxunan diplomat, Laçının işğalından sonra Robert Köçəryanın göstərişi ilə işğala dair sənəd işləyib hazırladığını bildirib. Amma bu sənəd bugünə qədər ictimaiyyətdən gizli saxlanılıb. Bu bir daha sübuta yetirir ki, Köçəryan və bu kimi hərbi cinayətlər əslində düşmənçiliyin daha da dərinləşməsində maraqlı olublar. Məqsəd öz hakimiyyətlərini qorumaq üçün işğal faktor üzərində Ermənistana sahiblənməkdən ibarət olub. Yəni Köçəryanın məqsədi elə hakimiyyətə gəlmək olduğu üçün o bu deməli qısa bəyanatı faktik olaraq ictimaiyyətdən gizlədi və bu haqda danışmıyor. Maraqlı bir digər məqamsa diplomatın riyakarcasına böyük Ermənistan iddialarını inkar etməsi olub. Belə ki, Liparityanın sözlərindən belə aydın olur ki, ermənilərin işğal siyasətinin əsasında böyük Ermənistan yaratmaq niyyəti yox. Bu ərazilərdə yaşayan ermənilərin təhlükəsizliyini təmin etmək olub. Ermənilərin Azərbaycanda, Dağlıq Qarabağa, Gürcüstanda Cavaxetiyaya və eləcə də Türkiyə torpaqlarına olan iddialarını nəzərə alsaq, diplomatın səsləndirdiyi bu fikirlər olduqca ironikdir. Məqsəd ondan ibarət yox, bizim başqa ərazilərdə gözümüz yoxdur, təhlükəsizlik faktorudur, amma elə deyil. Sənin əgər dövlət rəmzində, girbinin üzərində başqa bir dövlətin ərazisi göstərilirsə, söhbət Ağrı dağından gedir. Hansı təhlükəsizlik amilindən danışırsan, sən artıq iddia ortaya qoyursan, sən Azərbaycanın digər ərazilərini işğal etməklə də iddia ortaya qoymuşsan. Müsahibə zamanı Paşinyanla bağlı iki maraqlı məqam da diqqəti cəlb edib. Belə ki, Liparityanın sözlərindən aydın olur ki, əgər əvvəllər Qarabağ klanı agresiv bir şəkildə Azərbaycana qarşı çıxışlar edirdisə, bu ritorikanın davam etdirilməsi üçün Paşinyan onlardan daha üstün bir ritorika ortaya qoydu və faktiki olaraq kütlə psixologiyasının təsirinə düşdü. Liparityanın fikrincə, Paşinyanın daha kobud səhvi Azərbaycan və Türkiyəni qıcıqlandırmaq üçün verdiyi mesajlar oldu. Erməni diplomat qeyd edir ki, bu fikirlərdən ən başlıcası Paşinyanın səsləndirdiyi Qarabağ Ermənistanın da fikridir. Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bəyanatdan sonra Jirar Liparityan bu müsahibəsi ilə daha çox region ölkələri arasında münasibətlərin normallaşmasının tərəfdarı kimi çıxış edir və əslində öz məğlub ölkəsinə yeni bir səhifə açmağı təklif edir. Pərvin Muradzadə, Rüfət Məmmədov, ATV Xəbər.